Sən nə tam? Ana səsimə səs ver. Ana. Ay sağ ol. Bax burada şey yazıb. Krem. Bakı düz yazıb. Krem. Bayaqdan qız özünü öldürür burada bir adam yazmır. Vallahi, hə, krem yazıb. Deyirəm ki, krem yazıb. Mən bilmirəm ya. Krem yazmalı idi. Bilmirəm, elə bilsən. Bilmirəm. Şərəfsiz. Birinci tutularım o dostluğa ki, mən deyəm dalın gətirə bilməsən. Elə bir dənə çox var idi. Hə, ana qurban. Ana. Hədiyələr çox sağ olun. Təşəkkürlər hədiyəyə görə. Sənlə gəzməyə rahat gedə biləcəm. Razborq edərsən. Razborq edərsən. Qısa eşi. Mən dedim, mamam yazıb ki, mən dedim də yuxusunda. Bu kimdi yandakı qız qonşu? Yandakı qız otaq yoldaşımdı. Yeni ildə gözləyirəm. Nə alerji keçdi? Mən dedim. Qırmızını görmək olar. Ay, başa düşürəm. Qırmızı deyil bu, mandalin rəngi. Qırmızı canlı açıq. Mandalin deseydin bəlkə. Sən canlı açanda mənə soruşurlar ki, o yandakı görmək olar. Mən canlı açıram, sən sor. Belə də canlıma gələn olmur. Qaqaşın ucbatından səhvdə çıxdım da. Vallahi, su lazım idi. Tələbəsi yox, oxuyuram. Oxuyuram, işləyirəm. Tür tələbəsi. Uşaqlar, bu gedib burun həkiminə burnunu yoxlatdırmağa. Həkim bundan soruşub ki, nə deyib? Təvəllüd. Təvəllüdündür neçədir də? Bana durumu deyib ki, yanmarın 27-si. Qəcə ayında. Burada deyirlər, səndən soruşan oldu ayın neçəsi. Tim neçəsi? Yanmarın 27-si. Təvəllüdün neçəsi, yanmarın 27-si. Nə bilim, ola qırmızı nə istəyir? Qırmızı döyə bu mandalindir. Bir tələbə deyil, amma oxuyur. Mahnı yalan doğru ola bilər. Mahnı oxuyuram. Adın nədir? Adı heç nə Mürsəl. Böyük adam üçün ayaqqabılar var. Böyük adam. Bir ölçəyə qədərdir. Allah deyəcəkdim, böyük adam üçün ayaqqabılar olur. Ruzu gördüm da danışırsan. Ayda. Yaxın. 41 ölçəyə qədərdir. Harada yaşın, qalsın. Harada qalsız? Bu elçi gəlib ki. Sarafatsız, nə burundu? Sarafatsız, bu nə burundu? Nə bilim, burundu da. Nə olub ki, burnuna? Üzü çevir. Qol boyda xərc qoyub, yox, burnuna. Xeyrə qarşı, çox sağ olun hədiyələrə görə. Hədiyələr və əl işləri. Çox sağ olun, təşəkkür edirəm. Nə hədiyələr var ki orada? Hədiyələr və əl işləri. Qəşək hədiyələri olur. Mamanın iş yoldaşı. Düzünə sərf-sərf. Yəni 41 ayısı, hə, var, sən misiniz, çox sağ olun, təşəkkür edin. Deyəcək ki, ayaqqabı var, adam yoxdur. Qəlb, çox yazdılar, bu hələ orada qalıb. Vay, gələ, ki özü şey, nə bilim, nə isə. Çox sağ olun. Salam yerli, necəsiz, yaxşıyam, siz necəsiz? Dilək tutubuyum. Təşəkkürlər hədiyələrə görə, çox sağ olun. Hanı. Mənim burnumdan bir. Hə, bildim nədir. Nazın. Pərvin oldu. O nəsə ki, qarnının ağrısı tutacam indi. Mənim burnumdan böyükdür valla. Nə əcəb bayaqdan o səssizə də atmayıblar, e? Səssiz nəsə? Amma Allah sizi qorusun, amin. Çox sağ olun, təşəkkürlər. Mən moderatoram da. Aya qalıb da, artıq səssə yazmır ki, aya qalıb da. Mən səni görmüşəm Xaçmazda yaşayan vaxtlarında. Hə, ola bilər. Xaçmazda mən tədbirlərdə falan çox iştirak eləmişəm. Oradan tanıyır çoxsa. Neysə, mən getdim yerlə gecəniz xeyrə. Sizin də gecəniz xeyrə. Çox sağ olun, təşəkkürlər. Sağ salamın. Ana! Ana! Babı, Yaşar Zeynalov, sizin qarnınızın ağrısı nədir? Ay, qardaş. Nə olub sizə? Yaşar, sən tayların qaradaşdan baxır mərmərdən. Quranan dozun, bəs sizə da. Axırıncı evi təmizləyəndən sonra evi təmizlən. Nə? Bizim evimizdən. Az şey deyir də kraskan deyir. Hə. Ondan sonra 3 dəfə təmizləyəm bir. Çox hətta. Biz nədən dalaşdıq yadından çıxıb, amma bəlkə dalaşdıq deyəsiz. Salamın. Səylə? Yox. Az görsən, Allah deyirəm də mənim anam eyni. Yaz deyirəm bir yaxda ana, ana. Yazmaqdan aycan yazıb, hə. Yanındakı qız nə gözəldən, hə, gözəl qız. Ay, çox sağ olun, təşəkkür edirəm. Hə, gözəl qız. Anam burdadır uşaqlar, bəh sürü, mandalini zəndiyəm. Mandalini zəndiyəm. Sən deyəm, baxdım, deyək, inandı, yazmayın. Meyviyə deyək.
Yaşar qımışırsan ha sən. Pərvin, bəli. Yalan deyirsən, gözəlsən Mişka, bəli. Salam gözəl də. Salam gözəl xanım. Az bu Yaşar. Ya səbir. Ya onu qaçırtırlar. Ən gözəl qız reyərdim səbirlər. Girməndə, üstündə dağıymış, xəbərim yoxdur. İkiniz də gözəlsiniz, çox sağ olun, xonça başlar. Xonça başına da, ay qız. Bu nə demək? Yox, sənlə dalaşmışdıq. Hə, sənlə deyir də, sənlə dalaşıblar, dalaşmışdıq, yadıma gəlir. Dalaşdığı nədir? Az odur. Hə, qaşıbı birazını çıxartacağım, o biraz çəkin deyə tələşmiş olmalıdır. Mandalinin neçə yaşı var? O da mənə yaşdı elə. Şitim, sən də ayaqsın. Şişib mandalin, az məndə şişib. Nə şiş da var? Moşu. Moşu. Mandalinin qabıqlı. Ya səbir, jeba borzaka başlayacaq. Sabah da jeton saxlayıq, oyun oynasam, dəstək alacağım sənə əməlli özlə. Ay, çox sağ olun, təşəkkür edirəm. O da orada yazışır, qəmlənir, dil mahnı oxu da. Hə, sən də orada qızla gedin, yatın sərbub. Ay, dədə. Mamamdır da nə? Ay, dədə. Dədə eləyirsən, lan. Yox, ban. Ölərəm elə. Anam mənim. Dəstirəm, içinə yıqabili ortaya çıxarım. Anama deyin. Yetin ölüm. Aa, bunu şaqdus səhsizə yetim. İradə müəllimə. Az o nə yazıb, mandalin nə yazıb? Yəni, mandalini direkt... Direktə danışaq. Ay, dədə. Ay, yazıq nə yazmışdı qız? Yaşar. O temadır da, bilmirsin onu. Səhsizə altında xarş edirəm sizə. Kimi? Ədə o Yaşar adı. Yaşarı. Əşi qalıb da, özün o da şey olur, qımışır o. Özü özünə qımışır o. Sözə baxdım. Bilirəm, o şeydə Faqan sözüdür, şey, onu gəlib yəndir. Tolik bəy, takib eləyin də Səbinə. Nədim? Tüm də Səbinə takib eləyin. Az 12 qalmış bəy. Oxatan. Mandalinin bürcü oxatandı. Kimdir mənə buradan şey atıb? Eytədə. Hə, qıraqlarım. Kimsə qoşaqda edə bilər. Az yox. Gülçümü daha isən də, nəyə sən qoşursan? Gərək də, gərək kim var? İstəyirəm ki, səhifəsində çox adam olsun. Səhifəmiz böyüsün. Kim, əkizlər atar da. Bir kez ikiniz bu. Sənə mən də iki əkiz. Kiz kim?